Növbəti yeni gələn üst geyimlərimizi sizə təqdim edim xanımlar. Qadınsal stildə belə bir orta yaş xanımlarımız üçün yeni, gözəl, uzun belə bir palto plaş uzunluğunda gözəl üst geyimləri gəlib. Təqdim etdiyim model, baxın belə bir stoyka yaxa, Türkiyənin orkasıyla və belə bir qaşlarla, zəngin görüntüdə dekorlarla cib kənarında. Bu qaşlar çıxır, istəyən xanım çıxara bilər. Qolu da xəz, belə bir sırıqlı, gözəl modelimiz var ki, 42-52 ölçü aralığındadır. Modelimizin açıq variantda sizə göstərək içini. Baxın, belə bir nazik sloyla içində dəvə yunu, incə bir modeldir. Dolu xanımlarımızı incə göstərəcək bir modeldir. Və bu da sevilən bir modelimizdir. Sport stildə klasik, əla bir üst geyimidir. Baxın, belə sıx sırıqlarla belə bir gözəl model təqdim edirəm sizə. Həm sport, həm şık. Belə bir gözəl üst geyimimiz gəlib. Ölçü aralıqları isə 44 ölçüdən 54 ölçüyə qədərdir. Açıq variantda da görün, içi eko xəz və bir qatdan ibarət olduğu üçün bu da o deməkdir ki, kilolu xanımlarımızı incə göstərəcək gözəl bir seçimdir. Zəngin seçimlərimizlə hər birinizi butikimizə dəvət edirik. Buyurun, gəlin, bu gözəlliklər sizlərin olsun.